Fələstini müdafiə edən əsas ölkə isə hələlik Türkiyədir. Türkiyənin baş naziri siyasət yolunda addımladığı çətin yolda İsraili tənqid etməkdən belə çəkinmir. Baş nazirin çıxışından ruhlanan anti-İsrail qüvvələr isə küçələrə çıxıblar. Türkiyədə anti-İsrail əhval ruhiyyəsi getdikcə artmaqdadır. Ötən gecə yenə də İsrailin İstanbuldakı konsulluğu qarşısında etiraz aksiyaları keçirildi. Çevik polis aksiya iştirakçılarına qarşı su şırnaqları istifadə edərək onları dağıtmağa çalışdı. Ötən gecə İsrail gözlənildiyi kimi Türkiyədəki diplomatlarını ailələri ilə birlikdə geri çağırdı. Türkiyəni səfirliklərin təhlükəsizliyini qorumaqla bağlı öhdəliklərini yerinə yetirməməklə ittiham edən İsrail hökuməti rəsmi Ankaraya notada göndərməyə hazırlaşır. Bugün səhər saatlarından da İsrailin İstanbuldakı konsulluğu qarşısında etiraz aksiyaları davam edir. Artıq ikinci gündür ki, Türkiyədə İsrailə qarşı etiraz aksiyaları davam edir. Etiraz aksiyasında iştirak edənlərin əsas istəyi isə məhz İsrailin Qəzzada törətdikləri hadisələrə son qoyulmasıdır. Allah məqsədimiz bütün müslümanları uyanışa davet ediyoruz. Bu zulme dur demək üçün hep beraber olmamız lazım. O yüzden buradayız. Belki olur da onların da vicdanına bir dokunursak, hep beraber olursak, birlik olursak bunların geri tepeceğine inanıyorum. İsrail'in yaptığı katliamı, zulmü gördüm. Özellikle çocuklara hastaneyi bombalamasını, o çocukların parçalanmış halini gördüğüm zaman bir insan olarak zaten bütün dünyanın tepki göstermesi lazım. Amacımız buradaki 5-10 tane İsrail vatandaşı değil tabii. Biz sadece yaptıkları zulme razı olmadığımızı göstermeyi, Filistin'in, Gazze'nin, orada öldürülen çocukların acısını hissettiğimizi duyurmaya geldik. Bütün bu hadiselerin gedişatı onu gösterir ki, Türkiye ile İsrail arasındaki münasibetler her geçen gün daha da gerginleşecek.